Hər vaxtınız xeyir. Bugün sizinlə qoqal xəmri hazırlayırıq. Həm qoqallar xırt-xırt olsun, həm də ki, yumşaq qalsın bir neçə gün. Bunun üçün bizə hardasa bir 50 qram su, quru maya, bir azıcıq şəkər tozu və bunu yaxşıca qarışdıraq. Yoxlayaq görək, bizim quru mayamız təzə deyil işləyir ya işləmir. Bunu ancaq onun üçün eləyirik. Üzərinə indi bir azacıq da un əlavə eləyəcəyəm. Hardasa bir xörək qaşığı. Yenə də qarışdırıb, üstünü yavaşca örtək, 5 dəqiqə qoyaq qalsın. 5 dəqiqədən sonra fikir veririk ki, hə, bizim maya artıq işləməyə başlayıb, yəni ki, oyanıb və biz xəmirimizi yoğura bilərik. Bunun üçün yavaş-yavaş ərzaqları əlavə eləyək. Şəkər tozu 38-40 dərəcə qızdırılmış süd 30 temperaturunda olan kərə yağı yumurta və bir miqdar un duz və bir azacıq qarışdıraq. Xamanı əlavə eləyirik qarışdırandan sonra. Və yenə də qalan unu. Undan bir stəkana yaxın saxlayın. Xəmri yoxlayırıq, yapışqandı. Yenə əlavə eləyirik undan. Bir daha xəmri yoxlayaq. Artıq hələ yapışmır, deməli xəmrimiz hazırdır. İndi xəmri masanın üstünə keçirib, bir dəqiqə yoğurmaq lazımdır. Və yoğuranda hiss eləyəcəksiniz, yenə un əlavə etmək lazımdır ya yox. 1 kilo undan məndə 4-də 3 hissə un qaldı. Yəni ki, bir stəkandan bir azacıq başından aşağı. Yenə dediyim kimi, bu həm xamadan, həm yumurtadan, həm unun növündən asılı ola bilər. İndi görək, xəmirimiz necə alınıb. Xəmir hələ mayalanmayıb. Görürsünüz, deşik-deşikdir. Və indi biz bunu yenidən gündəliyib bir qaba qoyuruq. Ağzını örtək, isti yerdə 1 saat 20 dəqiqə mayalansın. Mayalanandan sonra xəmirimiz bu vəziyyətdə olacaq. Havasını buraxın, gündələrə ayırırıq. Bəs bu xəmiri neçə hissəyə bölmək lazımdır? Xəmir hazır oldu. Xəmiri 8 və ya 10 hissəyə bölə bilərsiniz. Sonra gündə tutarsınız. Və qoqalınızı hazırlaya bilərsiniz. İndidən hazırlayanlara xeyri olsun, ruzu bərəkətiniz bol olsun, videonun paylaşmağı, sualınız varsa suallarınızı verməyi gözləyirəm. Axıracan baxdığınız üçün təşəkkür edirəm. Sağ olun, sağ olun, qalın. Ruzu bərəkətiniz bol olsun, canınız sağlam olsun.